Prezident İlham Əliyev Rəcəb Tayyip Erdoğana məktub ünvanlayaraq Türkiyə Respublikasının prezidenti vəzifəsini keçirilən seçkilərdə yenidən qazandığı qələbə münasibətilə Erdoğana təbriklərini çatdırıb. Milli iradənin təntənəsi olan səsvermənin nəticələri ölkənizin hər tərəfi inkişafı yolunda qətiyyətlə həyata keçirdiyiniz geniş miqyaslı siyasətə və əvəzsiz xidmətlərinizə verilən ən ali qiymətdir. Çağdaş dövrümüzün səhvələrinə qızıl hərflərlə həkk olunmuş fəaliyyətiniz vətənə, xalqa, Türkiyə elinə hədsiz sevginin, bağlılığın və sədaqətin bariz ifadəsidir. Sizin tarixi missiyanızın əsas qayəsini təşkil edən qüdrətli və nüfuzlu Türkiyə Respublikasının uğurları qardaş ölkə olaraq bizi də olduqca qürurlandırır. Azərbaycanın öz torpaqlarının işğaldan azad olunması uğrunda apardığı mübarizədə şəxsən sizin qardaş Türkiyə dövləti və xalqının qəti bir mənalı siyasi və mənəvi dəstəyi xalqımız tərəfindən həmişə böyük minnətdarlıq hissi ilə xatırlanır, deyə məktubda vurgulanır. Seçim sonuçları bir